Azərbaycanın ağır və düşünülməsi belə qorxulu olan vəziyyətlə üz-üzə qalmaması üçün karantin rejiminin uzadılması və sərt rejimin tətbiqi qaçılmazdır. Millət vəkili ürək damar cərrahı Rəşad Mahmudov belə deyib. Onun sözlərinə görə, ölkənin səhiyyə sisteminin imkanları və xəstəxanalarda əhali sayına düşən çarpayı sayı nəzərə alınarsa, həyəcanlanmaq üçün kifayət qədər əsas var. Dövlətin atdığı addımların önəmini qeyd edən Rəşad Mahmudov deyib ki, verilən qərarların səmərəli nəticəsi vətəndaşların ona əməl etməsindən asılıdır. Bugün əgər bir ölkənin 75%-in üzərindəki vətəndaşı bu hadisəyə qarşı müsbət reaksiya göstərməsə, əmin olun ki, aparılan bütün bu hadisələr və preventiv tədbirlər əfsar olsun ki, qısa müddətli nəticələrə gətirib çıxara bilər. Uzun müddətdə biz bundan bu yolda uğur qazana bilməyəcəyik. Bilirəm, çox çətindir, bunu qəbul etmək çətindir, amma pandemiyanın olduğunu qəbul etmək məcburiyyətindəyik. Bu məsuliyyəti dərk edərək, həyatımızın bundan sonraki uzun müddətinin yəqin ki, karantin rejimindən gələn, onun bizə diktə etdiyi həyat tərzi ilə uyğun bir şəkildə yaşamağı, özümüzün bir həyat fəlsəfəsi halına gətirmək ehtiyacımız var. Bu yolda hər kəsə uğurlar arzulayırıq, bu yolda hər kəsə dözüm və səbir arzulayırıq.